Kənd təsərrüfatının inkişafı elmə, innovativ metodlara söykənməlidir. Keçirilən konferansın əsas mövzusu məhz budur. Azərbaycan Dövlət Aqrar Universitetində aparılan elmi tədqiqat işləri də iş adamlarının tələblərinə uyğunlaşdırılır və kommersiyalaşdırılır. Universitet fermer əlaqələrinin gücləndirilməsinə hesablanıb. Bu baxımdan aqrar sahənin inkişafında innovasiyaların rolunun artırılmasının vacibliyi prioritet olaraq qalır. Rəsmi statistikaya görə bir gün Azərbaycan əhalisinin 38% kənd yerlərində yaşayır və o kənd yerlərində yaşayan əhalinin işinə təmin etmək üçün aqrar sahənin inkişafı ən vacib məsələlərdən biridir. Biz hansısa tədbirləri görüb 1, 3, 5 sentner hektarın məhsullarını artıra bilərik. Amma o elmə sökənməsə, o davamlı olmayacaq, o ardıcıl olmayacaq. Hamımızın məqsədi ondan ibarətdir ki, kənd təsərrüfatının qarşısında duran problemləri müzakirə eləyək və kənd təsərrüfatının innovativ yollarla inkişafına yollar açaq. Hazırda aqrar sektorda çalışan mütəxəssislərin əksəriyyəti yaşlıdır. Həmçinin elmi dərəcəsi olanların sayı 7%-dən çox deyil. Buna görə aqrar sektora cavan və savadlı kadrlar tələb olunur. Aqrar sahibkarlığın inkişafında innovasiyaların əhəmiyyətinə də toxunulan konfransda bu istiqamətdə dövlət dəstəyinin rolu, aqrar elm və aqrar təhsilin sahibkarlıq fəaliyyətinə inteqrasiyası barədə də danışılıb. Eləcə də elektron kənd təsərrüfatı, torpaqdan ağıllı istifadə, aqrar universitetdə peşə yönümlü işlərin təşkili barədə çıxışlarda dinlənilib. Elm və təhsilə bir yerdə baxılmalıdır. Bu yanaşmanın aqrar sahədə tətbiqi kənd təsərrüfatında rəqabət qabiliyyətinin artması deməkdir və aqrar sektorda tətbiq edilən texnika və avadanlıqlar da ən son yeniliklərə əsaslanmalıdır. Belə olan təqdirdə yatırılan maliyyə mənfəət gətirə bilər. Alimlər, texnologlar, istehsalçılar və müəllimlər birgə effektiv elmi texniki layihələr hazırlasa, bu elmin və kənd təsərrüfatının gələcəyinə təminatdır. Bina və laboratoriyaların yenilənməsi tələbələr və müəllimlər üçün çox mühümdür, amma gənc kadrlar lazımdır. Biz gərək təklif edək ki, təcrübələrini artırmaq üçün Avropada, Amerikada, Kanadada olan yeni avadanlıqları öyrənsinlər. Bir il bir ölkədə, başqa il başqa yerdə biliklərini artırsınlar, təcrübə mübadiləsi etsinlər. Çünki elm, yeni texnologiyalar, biologiya çox sürətlə inkişaf edir, hər il hər şey dəyişir. Bu universitetdə də imkanlar var, amma kadr lazımdır. Tədbirin bir vacib cəhəti də tələbə müəllim mübadiləsinə dəstək verməsidir. Bugün burada iştirak edən rektorlar eyni zamanda MDB ölkələrinin aparıcı aqrar universitetlərinin rektorlarıdır və onlar rektorlar şurasının üzvüdür. Elə rektorlar şurasının üzvü kimi də bizim qarşımızda müəllim mübadiləsi, tələbə mübadiləsi, onlayn dərslərin aparılması bu proses gedir və bundan sonra o daha da inkişaf etdiriləcəkdir. Konfransın sonunda Rusiya Dövlət Yer Quruluşu Universitetinin rektoru, akademik Sergey Volkov və Miçurin Dövlət Aqrar Universitetinin rektoru professor Vadim Babuşkinə ADAO-nun fəxri doktoru diplomları təqdim olunub. Jalə Qurbanova, Ceyhun Elbrusoğlu, Gəncə.